sizin haberdarlığa koşulurum. Bilirim ki çoklu sayıda Azerbaycanlı Rusya'da yaşıyor. Bilirim ki YouTube kanallarını, o cümleden bizi izleyirler. Həqiqətən de ehtiyatlı olmak lazımdır. IŞİD tarafından növbəti haberdarlık edilip, növbəti terror hadiselerinin törədiləcəyi elan olunub. Ona göre de kütləvi şekilde insanların toplaştığı yerlerde olmamağa çalışmak lazımdır. Ve ümumiyyətlə özünüz için bir düşünün ki, əziz həmvətənlər, o ölkədə sizin uzaq perspektivdə gələcəyiniz yoxdur. O ölkə bu şəkildə davam edə bilməyəcək. O ölkədə həm daxildə millətçilik artacaq, həm iqtisadi çətinliklər artacaq, həm miqrantlara qarşı münasibət pisləşəcək. Ona görə də özünüzü qorumağı prioritet vəzifə seçin və o cümlədən nə qədər şərtlər çətin olsa da, indi biz buradayıq, şərtlərin nə qədər çətin olduğunu biz bilirik, amma yenə də vətənə dönmək, vətəni düzəltmək barədə düşünmək lazımdır. Bu saat olmasa da, amma bu barədə düşünmək lazımdır. İndi isə Qənimət bəy, sizin sualınızla bağlı mən demək istəyirəm ki, bəli, mən də rast gəldim ki, bu fikir çox geniş yayılıb ki, axı IŞİD-la Rusiyanın münasibəti yaxşı idi, nəyinə lazımdır ki, IŞİD-in Rusiyada terror hadisəsi törətsin. Bilirsiniz, mən başa düşürəm ki, hər bir sadə vətəndaşın borcu deyil ki, bütün bu dövlətlər arası, terrorçu təşkilatlarla dövlətlər arası münasibətləri diqqətlə izləsin, hər şeydən məlumatlı olsun. Ümumi şəkildə təəssürat var ki, sadə, orta statistik insanda Rusiya əsasən bu Müslüman İslam təşkilatları ilə yola gedir. Əsasən o, belə deyək, İslam adı altında çox təəssüf ki, terror həyata keçirənlərin əsas hədəfi daha çox ABŞ, Avropa olur. Biz görürük o terror hadisələri, məsələn, Paris'te çok büyük bir terror hadisesi dəfələrlə. O cümleden Almanya'da, İsveç'te, başka Avropa ülkelerinde, tabii ki ABŞ'da. Ona göre de şuuraltı insanlarda stereotip belə formalaşır ki, həmin bu terrorçu təşkilatlarla ilk növbədə ABŞ ve Avropa'nın arasında savaş gedir. Həm de axı onlar bilirlər ki, İraqda ve Suriyada o İslam devletinin varlığına faktik olarak ABŞ'ın rehberliği elədiyi koalisiya son qoydu. Orada Böyükbritanya'da vardı, Fransa'da vardı, başkaları da vardı. Yani Gərb bloku həmin o İslam dövlətini, hansı ki İraqın ve Suriyanın böyük bir hissəsini nəzarətə götürmüşdü, onları oradan sıxışdırıb çıxardı. Mosul kimi, Raqqa kimi böyük şəhərlər onların əlindəydilər. Ona görə də insanların belə düşünməsini mən təbii qəbul edirəm. Ona görə də onlara məlumat vermək istəyirəm ki, əziz həmvətənlər, tam da elə deyil. Əvvəla IŞİD-in güya məhv edilməsi ilə bağlı yaradılan təəssürat doğru deyil. IŞİD bir ara dövlət olmaq fikrinə düşmüşdü. O mənada artıq o hansısa ərazilərə nəzarət eləyə bilmir. Bu mənada o dövlət olaraq məhv edilib. Bəli, nə İraqda, nə Suriyada hansısa böyük ərazilərə, şəhərlərə artıq o nəzarət eləmir. Amma xüsusilə də IŞİD-in bu qolu olan IŞİD vilayəti Xorasan, bu əsasən mərkəzi Əfqanıstanda yerləşir və bunun əsas belə deyək, şəxsi heyəti, əsas üzvləri bu vilayəti Xorasan hissəsinin Orta Asiyadan çıxanlardır. Tacikler bəli çox fəaldır. Bilirsiniz ki, Əfqanıstanın özündə də tacikler çoxdular. Milyonlarla tacikdən söhbət gedir Əfqanıstanda. Və o cümlədən başqa Orta Asiya xalqlarının da hamısının müəyyən bir hissəsi Əfqanıstanda var. Və Əfqanıstandan mənzilləşmiş həmin bu vilayəti Xorasan Orta Asiya kökənli çoxlu sayda insanı öz tərəfdarı eləyib. Və təsadüfü deyil ki, son vaxtlarda, son illərdə Orta Asiya respublikalarının hər birində belə deyək, o radikal İslamla mübarizə prioritetə çevirir. İndi çox ciddi şəkildə bu işlə məşğul olurlar. Ona görə də birincisi, bu təəssürat yanlışdır ki, IŞİD yoxdur. IŞİD var, son əməliyyatlarından biri, böyük terror əməliyyatlarından biri İranda olmuşdu. Bir neçə ay bundan qabaq Kirmanda Qasım Süleymanın o ölümünün il dönümü ilə bağlı ki, adamlar toplaşmışdı. Orada çox böyük bir partlayış, terror hadisəsi baş verdi. 100-ə yaxın adam öldürüldü. Yəni bu özü göstərirdi ki, İranda bu qədər böyük bir əməliyyat eləyən bir quruma necə yox deyə bilərsən ki sən? İndi hal-hazırda məhz IŞİD-in qorxusundan Fransa bir nömrəli həyəcan vəziyyətinə gətirilib. Fransa gözləyir ki, onun ərazisində növbəti terror hadisəsi ola bilər. Əvvəllər də dəfələrlə Fransada böyük terror törədə biliblər. Almanya'da ve bazı başka Avrupa ülkelerinde de hal-hazırda terror heyecanı verilir. Ona göre de onu aydınlaştırarak ki, IŞİD'in güya
mehvolu, onun adından kimlerse danışır söhbəti real deyil. IŞİD mövcuddur. Xüsusilə də bu IŞİD'in vilayəti Xorasan hissəsi Orta Asiya respublikalarından cəlb edilmiş insanlar hesabına kifayət qədər güclüdür. Növbəti bir yanlışlıq. Biz indi IŞİD'la qiyabi tanışlığımız bütün nə zaman olub? IŞİD'in o qorxulu əməllər həyata keçirirdi, soyuqqanlı şəkildə terror hərəkətləri, özlərini öldürürdülər, deməli, yandırırdılar, başqalarına qarşı da çox ağır qəddar işlər görürdülər. Yəni, IŞİD insanların gözündə, təəssüratında qalıb həddindən artıq qəddar və qorxmaz, intihar eləyən, qaçmayan, şuurlu şəkildə bu terrora gedən insanlar kimi. Ona görə xeyr adam da düşünür ki, yaxşı bu adamlar ki, bu tacik deməli taksi sürücüləri, nə bilim oradakı miqrantlar, bir neçə müddət heç rus dilində bilməyən, fiziki hazırlığı olmayan bu adamlar, qorxudan əsən adamlar, çəlimsiz fiziki cəhətdən zəif adamlar və qaçıb aradan çıxmağa hazırlaşan adamlar, IŞİD'in ideolojisi ilə bunlar bir araya sığmır. Bilirsiniz, IŞİD indi Moskvada terror əməliyyatı keçirməkdən ötürü İraqdan, Suriyadan, Əfqanistandan xüsusi ideoloji hazırlıqlı, belə deyək də o özünü öldürməyə hazır olan intihar həyata keçiriləcək adam göndərəsi deyildi ki, orada indi sosial şəbəkə üzərindən olsa terror təşkilatlarında adamları topluyurlar. Ələ alırlar, onlardan istifadə edirlər. İndi biraz bu başqa bir məsələdir, amma prinsip etibarilə digər xüsusi xidmət orqanları da, hətta Ukrayna xüsusi xidmət orqanları da həmin bu onlayn çatlar vasitəsilə adamları ələ keçirirlər. O cümlədən məsələn Rusiyanın özünün o azadlıq ordusu, azadlıq korpusu, onlar da həmin bu internet vasitəsilə təşkilatlanma həyata keçirirlər. Yəni bu olan bir şeydir. IŞİD'in o ideoloji kadr bazasından deyildi həmin o həbs olunmuş terrorçular, o icraçılar. Onlar icra üçün vasitə kimi, necə avtomatdan, tüfəngdən, partlayıcıdan necə vasitə kimi istifadə etmirlər, onlardan da vasitə kimi istifadə ediblər. Qaldı ki, IŞİD'la Rusiya münasibətləri ilə bağlı bəli, bəzi məsələləri dəqiqləşdirim. Xüsusilə son aylarda IŞİD tərəfindən, IŞİD'a yaxın olan media quruluşları tərəfindən Putin, Rusiya hakimiyyəti çox sərt tənqid olunur. Nədir səbəb? Bir neçə səbəb var. Deməli, birinci səbəb Rusiyanın İranla yaxınlığıdır. Bilirsiniz, IŞİD radikal İslam təşkilatıdır və daha çox Avropa ölkələri, Qərb ölkələri ilə mübarizə aparır. Amma İslam dünyasının daxilində də IŞİD'la İranın və İrana yaxın, məsələn, Hizbullah və digər bu kimi təşkilatların böyük savaşı var. Yadımıza salaq, görək, Suriyada əsasən bu IŞİD meydana çıxanda kimə qarşı vuruşurdu daha çox? Əsədi devirmək istəyirdilər. Əsədə kim dəstək verirdi? İran. İrana yaxın olan Hizbullah. Deməli, IŞİD'la İran, Hizbullah arasında bir düşmənçilik var. Və indi IŞİD Rusiya-İran yaxınlaşmasından çox narazıdır. Rusiyaya qarşı aqressiyanın bir səbəbi budur. İkinci səbəbi Talibanla məsələdir. Deməli, indi kənardan baxanlar fikirləşir ki, Taliban da bir dini belə deyək, təşkilatlanma üzərində qurulub, İslam belə deyək, dəyərlərini özləri başa düşdüyü şəkildə təbliğ edirlər. IŞİD da, ikisi də radikal İslam təşkilatlarıdır. Onların yəqin ki, münasibəti yaxşı olar. Xeyr, çox böyük gərginlik var aralarında. Yəni, ölüb öldürürlər bir-birlərini. Və məhz Talibanla Rusiya yaxın olduğuna görə bir müddət bundan əvvəl Rusiyanın Kabildəki Əfqanistan paytaxtındakı o səfirliyini partlatmışdı IŞİD. Yəni bu birinci məsələ deyil Rusiyaya qarşı IŞİD'in keçirdiyi. Və üçüncü məsələ. Ümumiyyətlə Rusiyada çox böyük qəddarlıq var hüquq mühafizə orqanlarında. Xüsusilə də bu demək İslam radikal İslam adı ilə həbs olunan, haqlı haqsız, indi onların içində girmək istəmirəm, yəqin ki, o həbs olunanların arasında bəlkə terrorçular da var, bəlkə yalanından terror tam üzərinə qurulan da var, indi biz Rusiyanın hüquq mühafizə orqanlarında işini təsəvvür eləyə bilərik, onlara qarşı Rusiya həbsxanalarında olduqca ağır işgəncələr verilir. Və bu, bütün dünyada məşhurdur bu söhbət. Yəni, bunu təkcə belə deyək, həmin o IŞİD'a yaxın olan mənbələr demir. Həmin o özü şəxsən həbs olunmuş, Rusiya həbsxanalarında ən ağır zülmləri yaşayan İslamçılar və onların yaxınları demir. Bunu Qərb mənbələri, Avropa, ABŞ mənbələri, Rusiya müxalifəti hamısı təsdiq edir ki, Rusiya həbsxanalarında dözülməz vəziyyətdir, amma xüsusilə də İslam radikalı adı altında
həbs olunmuş insanlara qarşı ən dəhşətli, mən təsvir eləmiyim bir-bir nələr eləyirlər. Siz gözünüzün qabağına gətirin tərtər cinayətlərini və yer gəlmişkən bizim bəzi həmvətənlərimiz düzgün olaraq deyirlər ki, orada Rusiya dəsti xətti var və indi bu həmin o həbs olunan terrorçu, İslam radikalı adı altında ya da həqiqətən belə həbs olunan insanlara qarşı baxın birə-bir tərtərdə bizim Azərbaycanlara qarşı tətbiq olunmuş bütün o alçaldıcı işgəncə növlərindən istifadə olunub. Və bu çox populyardır. Və həmin o İslamçılara tətbiq olunan bu işgəncələr IŞİD-la Rusiyanın arasında elə bir ki, bağları qoparıb. Onların arasında çox böyük gərginlik var. Ona görə də hesab elədim ki, bunları da bilməmiz lazımdır ki, yəni IŞİD-in özünün də Rusiyadan narazı qalması üçün müəyyən özünə görə əsasları var və onlar bu terror təşkilatı ilə bağlı bütün hər şeyi özlərinə götürüblər və yeri gəlmişən ilk günlərdə çoxlu müəmmalar var idi. Tutulanlar həqiqətən o terroru həyata keçirən adamlardırmı? IŞİD bu yerin harasındadır? Sonradan IŞİD çox ciddi sübutlar ortaya qoydu. Həmin şəxslərin həm birbaşa cinayəti törədən zaman çəkilişlərini təqdim elədilər, həm də həmin şəxslərin IŞİD-ə and içdiklərinin təqdim elədilər və o baxımdan artıq Rusiyada hər kəs qəbul edib ki, həqiqətən də icraçı olaraq bu tutulan insanlar bu terrorun icraçılarıdır. Onlar heç paltarlarını da dəyişməyiblər, maşınlarını da dəyişməyiblər. Bütün videolarda eyni paltardadılar, demək olar ki. Və ona görə də o barədə mübahisə aradan götürülür. O başqa məsələ ki, kim bundan necə istifadə eləyir, kim deməli bu terroru nəyə qarşı yönətmək istəyir, o başqa söhbətdir. Amma icraçılar bu adamlardır və IŞİD-in bunu etməsi üçün özünə görə, biz təbii ki, onların məntiqlə düşünmürük, amma onların özünə görə müəyyən məntiqləri olmuşdur.